Qalan var ki, deyir ki, mən nə yiyirəm, az yiyirəm, amma mədəm köpür. Bu köp qarnın yuxarı hissəsindədir mi? Daha çox göbəkdən aşağı hissədir mi? Adam ağrıyır. İnsanlar o qədər marifsizdir ki, hansı həkimə müraciət eləyəcəyini bilmirlər. Endoskopik müayinə gözünlə birbaşa, yəni kamera vasitəsilə bağırsaq mərkəzində olmuş, nə var? Mədədə olmuş, nə proses var, hamısını görmək mümkündür. Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. Biz yenidən Demədəmə kanalında maarifləndirici videolarından işimizi davam etdiririk. Biz həmişə dediyimiz kimi işimiz maarifləndirməkdir. Amma artıq internetdən tərcümə olunmuş materiallarla yox, birbaşa həkimlərin özündən bu barədə soruşuruq, bu xəstəliklər barədə soruşuruq. Çünki bu bir məsuliyyətdir və hər hansı bir səhv məlumat gələcəkdə hər hansı bir insana xəsarət yetirməyimizə səbəb olar. Ona görə mütəxəssislərlə bu mövzuları müzakirə eləməyimiz daha faydalıdır deyə düşünürük. Bu gün də mədə köpləri haqqında danışacağıq. Adamlar deyir ki, nə yeyirik, mədəmiz köpür, nə bilim, qidalanmada bağlı problemlər, gastrit və s. əlamətləri olan insanlar bu videonu izləsinlər. Videonu bəyənin ki, eyni zamanda daha çox insana göstərilsin ki, daha çox insan bu videodan maariflənsin. Qonağımız isə tibb elmləri namizədi, gastroenterolog Anar Əliyevdir. Anar bəy, sizin artıq bu bizim kanalımızda 4-cü müsahibənizdir. Adam var ki, deyir ki, mən nə yeyirəm, az yeyirəm, amma mədəm köpür. Bu, ümumiyyətlə, köp nədən yaranır? Ən aktual problemlərdən biridir. Hoş görüşdük yenidən. Mən sizə təşəkkür edirəm. Yəni, belə gözəl mövzulardır. Maariflənmə gelir, təbii. Köp ümumi anlayışdır. Tibbatda meteorizm sayılır. Yəni, bu nədir? Həzm məhsullarla, yəni, son məhsulu qaz şəklində. Mədə 12 parmaq və yoğun bağırsağa yığılmasıdır. Bəli, bəzi elə insanlar var ki, düz qeyd edirsiniz, deyir ki, nəsə yedim, neçə saat ərzində köpürəm, narahatçılıq, hətta yeməsəm belə, kiçək qida qəbulundan belə gün ərzində mən diskomfort oluram. Bunun yaranma ən böyük səbəbi, bəli, mədə həzm traktının düzgün işləməməsidir. Metabolizmdir, onun parçalanma deyə, yəni həzm olunmuş qidalar ilk öncə təbii ki, qida vasitəsi, qida borusu vasitəsində mədəyə düşür. Mədə şirəsinə həll olunur, müəyyən hissələr orada həzm olur. Sonraki bir horra şəklində 12 barmağa daxil olur. 12 barmaqda olan fermentlərin təsirindən o qidalar parçalanır və nazik bağırsağa ötürülür. Norma belədir. Nazik bağırsaqda sorulma prosesi gedir və son məhsulların tam formalaşması yoğun bağırsaqda davam olur və xaric olur. Əgər bu dediyimiz zəncirdə hər hansı bir dəyişiklik olarsa, hər hansı bir xəstəlik olarsa, təbii ki, burada yarım parçalanma məhsulların miqdarı çox olacaq. O dediyimiz qazda, yəni o meteorizm bu mexanizmdən yaranır, bu səbəbdən yaranır. Xəstələr, sən köp şikayətinə daxil olduqda ilk öncə nəyə diqqət eləmək lazımdır? Bu köp qarnın yuxarı hissəsindədir mi? Daha çox göbəkdən aşağı hissədir mi? Yəni, bunun lokalizasiyasından asılı olaraq artıq müəyyən qədər bizdə fikir formalaşır ki, hansı orqanda proses düzgün gedir. Elə xəstələrdə var, qarın üst hissəsində köpməsi, təbii ki, bizdə ilk olaraq mədə 12 parmaqda olan patologiyada məlumat verir. Və endoskopik müayinə zamanı adətən bu xəstələrdə 12 parmaqda ya xoralar, ya eroziyalar, ya müəyyən qədər çapıqlaşma müəyyən olur. Aşağı hissədə olduqda yoğun bağırsaq, bu xəstələrdə araşdırdıqda əksəriyyət xəstələrdə qəlizliyə meyilliyi var. Yəni, normalda həzm gedir, normal şəkildə aparılır və o məhsullar, son məhsullar yoğun bağırsağa gəlir və həmin günü xaric olmalıdır, 48 saat ərzində, 24 saat ərzində. O xaric olmadığına görə qeyd etdiyimiz o qazlar, son şlak məhsullar bağırsaq mənfəzini genişləndirir. Bu da özünü meteorizm şəkildə, köp şəkildə biruzə verir. Digər bir səbəb, təbii ki, həzm sistemində iştirak edən qaraciyərdir, mədə altı bəzidir və öt kisəsidir. Bunların hər birinin ferment
sintezi, ferment ifrazı qidaların parçalanmasına səbəb olur. Tutaq ki, yağları parçalayan öt pigmentləridir, karbohidratları parçalayan mədəaltı vəzişirələridir. Bunlar hər hansı bir bu orqanda dəyişiklik baş verirsə, bu fermentin ifrazında da dəyişiklik baş verəcək. Təbii ki, onun sintezi azalacaq. Azalmadan azalırsa, təbii ki, o qəbul olunmuş qida, tam parçalana bilmir. Tam parçalanmadığına görə orqanizm artıq məcburən onu özündən xaric etməlidir. Yəni o da yarı parçalanmış məhsullar çoxalır və bu şəkildə bağırsaq qarın ön divarı şəklində yayılır, insana diskomfort və kök şəklində biruzə verir. Ona görə bu xəstələr bəzi hallarda buna belə yüngül xəstəlik kimi yanaşmasınlar. Mən inandırım ki, elə xəstələr var ki, sistematik hər tərəfi yoxlanılmalıdır. Elə xəstələr var ki, mən praktikamda olub, dediyinə görə mən 3 ildir köpürəm, yeyirəm, nəsə gedirəm, kömür içirəm, ya ispumizan içirəm, ya hansısa bir vasitə ilə nanə içirəm və bu sakitləşir. Axırda o köp elə həddə çatmışdır ki, heç bir dediyimiz bu vasitələr kömür eləmir. Mən onu endoskopik müayinədə, yəni mədə yoxlanışında, mədəsində törəmə tapdım. Artıq gecikmiş mərhələ idi. Məsələn, onun evlatlarına deyirəm ki, bu vaxtında müraciət olsaydı, yəqin ki, orada bir yara olub, o sonraki dövrdə böyüyüb, artıb və bu vəziyyətə gətirib çıxarıb. Yəni, onu da qeyd eləmək istəyirəm ki, yanaşma tərzi düzgün olmalıdır. Əgər düzdür, müəyyən qidalardan sonra, qida pozuntusundan sonra, yəni həddindən çox hər hansı bir karbohidrat qəbulu, yağlı qidaların qəbulundan sonra müəyyən dövr köp yarana bilər. Əgər o özü keçərsə, rahat şəkildə müdaxiləsiz keçərsə, bəli, bu demək qidaya bağlı bir dəyişikliyidir. Yox, mütəmadi olaraq tez-tez bu narahatçıqlar baş verirsə, tövsiyə olunur, həkimə müraciət olunsun. Gastroenteroloqlara müraciət olunsun, bəli, müayinələrdən keçsinlər. Bayaq qeyd elədiyimiz kimi bu orqanların fəaliyyəti müəyyən olunsun. Əgər yox, hər şey gözəl, normaldırsa, hər hansı bir yüngül müalicə ilə bunun qarşısını almaq mümkündür. Həkim, danışırıq indi, ağlıma gəldi. Bizdə belə bir şey var, yəni adam ağrıyır, insanlar o qədər marifsizdir ki, hansı həkimə müraciət eləyəcəyini bilmirlər. Biz qeyd edirsiniz, məsələn, adətən proktoloqa xəstələr çox gecikmiş mərhələdə gəlir. Ya siz dediyiniz kimi, əksəriyyət insanlar proktoloq nədir, hansı sahə ilə məşğul olur deyə onun mariflənməsi yoxdur. Bir də bir termin yaranda, can həkimi. Can həkimi. Terapevtə deyirlər yəni. Can həkimi gözəl anlayışdır. Bəli, bütün o digər orqanlar haqqında ümumi məlumatı var, bəlkə müalicələr də aparılır. Amma dünya praktikasında belə bir yanaşma var ki, dar sahə. Yəni, hər orqanla, hər bir sistemlə məşğul olan... Daha profesional. Bəli, mütəxəssislər var. Təbii ki, onlar ümumi yanaşmadan daha dəqiq bilir, daha dərinliklərini bilir. Onda xəstələr daha gözəl fayda alırlar. Belə deyək də, qastrit problemləri bu köpə səbəb ola bilərmi? Olar, bəli. Bəyək qeyd elədiyimiz kimi, yəni bu köpün yaranması birincil olaraq ilə mədədən başlayır. Əgər mədədə düzgün şəkildə həzm prosesi gedmirsə, orada turşu ifrazı normal deyilsə, selli qişanın iltihabı demək. Deməli, orada proses pozulub ki, həzm ilkini olaraq oradan həzm prosesi pozulduğuna görə artıq o qaz məhsulları yaranır. Bu mədəni necə yoxlayırsınız? Bu, məsələn, topra adam gəldi ki, köpüm var mənim. İlkin mərhələdə ona nə deyəcəksiniz, necə bir sorğu-sual mı edirsiniz, yoxsa müayinələr müqtəb edirlər? Təbii, xəstə gəlirsə, müraciət zamanı onun tam anamnezi toplanmalı. Yəni, xəstə haqqında tam məlumat bilinməli. Elə xəstələr var, artıq o şikayətləri ilə bizə diagnozunu deyirlər. Haradasa şübhə yaranarsa, yəni mədədə artıq hansısa bir xəstəlikdən söhbət düşünürüksə, o zaman endoskopik müayinə tövsiyə olunur. Endoskopik müayinə də qeyd elədiyimiz nazik bir zondlardır. Nazik zond vasitəsilə mədənin mənfəzində olmuş bütün patologiya aydın şəkildə görünür. Bu zond udmaqdan çox adam qorxur. Qorxurlar, amma son dövrdə sizə deyim ki, bu bir qorxulu sayılmır. Həm nazik zondlardır, həm boğaz keyidməsi ilə bəzi xəstələr yüngül sedasiya altında xəstə yuxuya verilir, 5 dəqiqə ərzində müayinələr aparılır. Hə, yatırılıqlı formalı? Yatırılıqlı olur, bəli. Elə xəstələr var, istəyirlər 5 dəqiqə ərzində yuxuda
bütün mədə mənfəzində olmuş o endoskopik muayene vasitəsində nə var, hamısı aşağı. Kamera ilə girib mədəyə baxırsınız. Təkcə mədəyə mi baxırsınız? 12 barmağa baxırsınız. 12 barmağa da baxmaq olur orada. Xırda kamera yerləşdirilir. Kiçik bir bəli, kamerada o ötürücüsü monitora ötürülür, o görüntülər. Bəzi hallarda xəstə ayaqdırsa özü də izləyir monitorda nə proses olduğunu. Və sonradan diskə yazılıb elə xəstələr yəni, belə deyir, indi UZI var, Doppler müayinədə var deyəsən, bir də bu son tutma. Hansı daha dəqiq deyə bilir sənə şeyləri? Hər orqanın bir özünün müayinə metodu var. UZI, yəni ultrasəs müayinəsi adətən parenxomatoz orqanlar üçün informativdir. Tutaq ki, qaraciyər, öt kisəsi, dalaqdır. Yəni, onun haqqında məlumat verir. Amma UZI vasitəsindən mədə 12 parmaqda olan prosesi görmək olmur. Görmək olmur. Şualar vasitəsindən ötürür. Ümumi deyə bilər ki, tutaq ki, belə bir şeylər. Amma yox, endoskopik müayinə gözünlə birbaşa. Yəni kamera vasitəsində bağırsaq mənfəzində olmuş, nə var, mədədə olmuş, nə proses var, hamısını görmək mümkündür. Bu reflü nədir bəs həkim? Reflü, reflü yəni müəyyən mədə şirəsinin... O da köklə bağlıdır yoxsa? Rolu var hələsa. Mədə turşuluğunun yüksək olması, onun müəyyən bir hissənin qida borusuna atımı deyirlər. Və yaxud da ki, 12 barmaq bağırsağın mühiti turş mühitdir, nəyə bağlıdır? Bu öt sintezinə görə mədə mühtəviyyatı turş mühitdir. Bəzi xəstəliklərdə 12 barmaqdan geri atım, yəni mədəyə atım olur, bu da reflü sayıla bilər. Bunlar hamısı bir yəni xəstəliklərdir. Onu vaxtında müalicə alınmazsa, bəli, gələcəkdə mədənin yaxud da qida borusunun eroziyaları, hətta sonra yaralarına kimi gətirib çıxarır. Həkim, mənim özümün indi eşitdiyim bir məsələ mən deyim, o Məhəmməd Peyğəmbərdən bir vəsiyyətdir ki, mədənizin bir hissəsini yemək yiyin, bir hissəsini su ilə doldurun, bir hissəsini boş saxlayın. Bu nə dərəcədə, belə deyərək, bir açıqlaması nədir buna? Biz çox gözəl açıqlamada, biz nəyə görə? Çünki mədəni birdən-birə yükləmək olmaz. Mədə elə insanlar var, gün ərzində qida qəbul eləmir, birdən oturub, çoxlu qida qəbul edirlər. O da təbii ki, mədənin hər müəyyən dövrdən sonra bir xəstəliyinə səbəb olacaq. Su çox gözəl anlayışdır. Məsələn, su gündəlik bizim rasionumuzda, qida rasionumuzun ən azı 2 litr, 3 litr su qəbul olunmalıdır. Təbii ki, su qidadan əvvəl qəbul olunmalı. Əvvəl qəbul olunmalıdır ki, qida o suyun içində düşsün. Elə insanlar var, qidanı qəbul edir, yanaşı su da həmin anda qəbul edir. Bu düzgün yanaşma deyil. Çünki mədə şirəsi dediyimiz anlayış, onu yub aparır, lordirdə deyil. Yəni, növbəti dəfə orqanizm, yəni mədə məcbur olur, yenidən o ifrazı artırsın. Yəni, mədə tam dolmamalıdır, belə deyil. Yəni, tam şəkildə insan birdən-bir oturub mədənin mənfəzini doldurmamalıdır. Bu, təbii ki, dolmuş qida bir müddətdən sonra öz fəsadını verəcək. Az-az və tez-tez yeyib. Az-az tez-tez. Siz onun, bəzi indi intertiming qidalanma deyilən bir anlayış var da. Və olur, onun əleyhinədirlər ki, məsələn, gündə 2 dəfə qidalanmaq bəs edir. Mən düşünmürəm, çünki bioloji ritim deyilən bir anlayış var. İnsan yuxudan durur, əl-özünü yuyur, qida tələbatı var, onu eləməli, qidanı qəbul eləməli. Elə insanlar var, səhər yeməyi qəbul edir, nahar edə bilir. Bilirsiniz, əksinə gecə yatmış orqanizm, o fermentlər toparlanıb qalır. Səhər yuxudan durandan sonra, biz qida qəbulundan sonra öt kisəsinin sfinkter boşalır, öt ifrazı başlayır. Boş mədəyə? Bəli, biz anamnestik olaraq xəstələrdə, məsələn, müşahidə apardıq da, əksəriyyət öt daşı olmuş insanlar səhər qidası qəbul etmirlər. Çünki öt kisəsi boşala bilmir. Bu, boşalmamış öt kisəsi müəyyən dövrdən sonra tərkibində kristallar toparlanır və sonraki dövrdə öt daşlarına keçir. Mexanizm buradan gəlir. Günlük 3 dəfə qidalanmaq tərəfdir. Amma az yemək lazım. Az-az bəlir. Və çalışmaq lazımdır ki, axşam qidasını çox gec yemək. Çox gec yemək. Bir təbii ki, gəzmək məsələsi. Ən azı 3 saat qaba, 3-4 saat qaba axşam qidası qəbul. Belə dostlar, ümid edirik ki, bugün də sizə müəyyən qədər məlumatlar verə bildik. Ümumiyyətlə, mədə
köpüklə bağlı hər hansı bir probleminiz varsa və yaxud da hər hansı bir sual sizin üçün maraqlıdırsa, bax elə bu ekranda gördüyünüz nömrələrə birbaşa yaza bilərsiniz. Həkimin vaxtı olduqca sizi cavablandırar yəqin ki, hə həkim. İnşallah. Yəqin ki vaxtınız olduqca. Nə vaxt vaxtınız olsa, nə vaxt yazsın. İşdən sonra adətən. İşdən sonra, saat neçədən sonra? 6-dan sonra. Saat 6-dan sonra həkimə WhatsApp-ına yaza bilərsiniz, suallarınızı verə bilərsiniz bu nömrə vasitəsilə. Anar həkim özü sizin suallarınızı, yəni sizə qaranlıq olan sualları cavablandırar. Çalışaq sağlamlığımızı qoruyaq, xəstələnməyək. Əsas məsələ xəstələnərkən də vaxtında həkimə müraciət edək ki, sonradan həmin o fəsadlar daha böyük olmasın. Bəli. Təşəkkürlər. Sağ olun. Sağlam olun.